Reala baxırsınız, Ümumi Respublika üzrə aparılan vaksinasiya prosesi davam etdirilir. Biz hazırda Silkway əməkdaşlarının vaksinasiya prosesini sizə göstəririk. İlk öncə pilotlar peyvənd olunurlar. Təbii ki, digər əməkdaşlar da həmçinin. Artıq 5 gündür ki, start götürüb vaksinasiya prosesi. Bütün qurumlarda olduğu kimi burada da ilk öncə müayinə olunurlar, qeydiyyatdan keçirlər, daha sonra onların səhhəti yoxlanılır. Və peyvənd üçün hazır olub olmadıqları təsdiqini tapandan sonra peyvənd otağına göndərilirlər. Və bir də təbii ki, pilotlar üçün sağlamlıq hər kəs kimi, pilotlar üçün isə daha artıq önəmlidir. Çünki onların iş prosesi də fərqlidir, gərgindir. Onların burada müayinəsi xüsusilə yoxlanılır, xüsusi müayinə tələb olunmasa da, yəni adi insanlar kimi qeyd elədilər ki, müayinə olunurlar burada, ancaq yenə də ciddi nəzarət var və onu da bildirək ki, heç də hər kəs burada da peyvənd olunmayıb, müəyyən şəxslər var ki, tibb işçilər də bildirdilər ki, yüksək təzyiqi olanlar və digər hansı hallar ki, peyvənd prosesinə mane olur, müvəqqəti də olsa nəzərdə saxlanılır və onların peyvənd olunması üçün digər vaxtlar təyin olunur. Hazırda da gördüyünüz kimi çox ciddi onlardan məlumat toplanılır, hansı əlaqədar xəstəliklərin olub-olmaması öyrənilir. Əgər hazırda mümkün deyilsə onların vaksinasiya prosesi, proses müvəqqəti olaraq dayandırılır. Hələlik bizdən bu qədər. Yenə də qeyd edim ki, Silkway əməkdaşları, həmçinin pilotlar bugün peyvənd olunurlar ölkə üzrə. Ümumilikdə peyvəndləmə prosesi davam etdirilir və Silkway qeyd edeyim ki, artıq 5 gündür ki, start götürülüb, qeyd elədilər ki, hardasa 300-dən artıq əməkdaş artıq peyvənd olunub.